Bir şiirdə Əli Səfəroğlu'dan deyəcəm. Əli Səfəroğlu yazır ki, çox şey gərək deyil vallahi insana. Məhəbbət dolusu göz olsa bəsdir. Yığa balaların başına hər gün ocaq qalamağa köz olsa bəsdir. Kim ulu tanrıya olmursa bəndə, bir vaxt olar o da düşər kəməndə. Abır yaxşı şeydi yeri gələndə, insanda qızaran üz olsa bəsdir. Dar günə düşəndə eyləmə fəryad, eloba içində qazan təmiz ad. Sağlam oğul uşaq, namuslu arvat, halal çörək olsa, duz olsa bəsdir. Həyatda şor yesən ya beçə balı, çalış qonşularla olma davalı. Dünyada qalacaq dünyanın varı, gedəndə beş arşın bez olsa bəsdir. Səfər oğlu, hanı səndən dərs alan, ustadlar yanında yerməz yalan, vallah bu ellərə yadigar qalan, beş kəlmə axıllı söz olsa bəsdir. Ustadımız Allah rəhmət eləsin. Şeiri sizlər üçün çatdırdı Məhəmməd Ucarlı. Bu videonu çəkən İlham qardaşımıza da Allah can sağlığı versin. Ömrün uzun eləsin. Sağ olun.